Bu gün Bakıda baş verən silahlı insidentlə bağlı cinayət əməliyyatı törətmək təşəbbüslü bilinən 3 nəfər polis əməkdaşları tərəfindən saxlanılıb. Bu barədə APYA Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Xəbərə görə əməliyyat-axtarış tədbirləri davam etdiyi üçün onların adları açıqlanmır. Onlardan cinayətə sfaydə olunan tapança aşkar olaraq götürülüb. Sosial şəbəkələrdə cinayət hadisəsi ilə bağlı olan iddialar əsasızdır. Əməliyyat-axtarış tədbirləri yekunlaşdıqdan sonra əlavə məlumat veriləcək, məlumatda deyilir. Qeyd etdik ki, bu gün Bakıda Səməd Vurğun küçəsində baş vermiş silahlı insident nəticəsində 2 nəfər, 2002-ci il təvəllüdlü Fəqan Rəhimli, 1983-cü il təvəllüdlü Tamerlan Hüseynov xəsarət alıb. Onlar xəstəxanaya çatdırılıb.